Müzakirə edirlər bu usulsa yəqin və həmin bölümdə bu barədə geniş bəhsər var. Əxbarələr ağlın həccət olması inkar eləsələr də onların bu sözü əhmiyyət daşımır. Yəni nə təyyarə robotu biz, pasqran niyə var ağlışa salın? Lə ələkum təəqilun. Ağlınız olsun deyə. Ağlın şərəsiz deyə. Neblamutt yəni, inşari bu əhəmiyyətli bir şey deyil. Nəcəsə ağlın inkarisən axı. Yəni, eee, evəm səbih haça başı, yanğın haləsi baş verir. Səhəd yeməd ayi hadis ki, zəngləcən müəyyən bir idarəyə, polis zənglə, məsələn, yanğın idarəsinə, xəssaxxanaya, ağıl Allah sə verib də. Vəsa məsələn bu yəmənzəyimə. Usul elminin ağılla bağlı məsələlər iki hissəyə bölünür. Birinci hissə hökmlərin meyar ilə nədir meyar? yəni hökümlər ölçülür. Başqa sözlə, hökümlərin fəlsəfəsi ilə, hökümlər nə üçündür? İkinci hissə isə hökümlərin tələbindən doğan məsələlər. Hökümlər nəyə gəlir? Nə əldə edir? İndi oxuyaq. Bu cümlə izahat. Birinci hissə İslam dininin aşşa məsələlərindən biri, xüsusilə Şiələr nəzərinə görə Şəriət hökmlərinin bizə riyal xeyirli və ziyanlı işlər eə barəsində buna bağlı olmasıdır. Yəni şəriət tərəfindən olan hər bir əmr adamə həvvar nəs nəzur artdı. Dörd-beş nəzəriyyə var. Düzdür? Düzdürsən, bəzəri elə ki bac qardaş la çaç ona sözü haramdır. Dilə haram nə vaxt nə olur ki? İndi bəzi mənbə əsasında bəsindirəm çünki bu hamısı qəbul elmir. Nuh peyğəmbər dövründən şəriət başlayıb, belə bir orta söz deyirlər. Nuhun dövrü şəriət olmayıb. Yəni haramlar olunan başlayıb də. O cünda ola bilər. O xəyəc ağlın hökm etdiyi hər bir şeyə şəriət də hökmüdür. Aqlın hökm etdi. Ağıla, dəlin ağlı yox, normal insan. Ağıllı adam belə, aqlın hökm etdiyi, qərar verdiyi hər bir şeyə şəriət də hökm verir. Sənə hədis, ayə gəlməsi belə sən biləsən axı. Bu vaciqaraşmışın deyil axı. Nə o ayəmiz yoxdur. Necə mümkün də bu? Deyir, necə mümkün deyir. İsa əkşi, bunların üzərsə övladı olsa Bu bunun parası, bu bunun nebi pisidir. Ana biz ala kimdir burada? Amma belə ortaya çıxır paradoksuza ziddiyyətli şeylə. O üçün burada ağlın rolu var da, indi ağlı ağla fərq var. Oraşmız yox. Firəonun nəzərində Musa kafir idi. Qur'an ayələri oxumuşuq. Yəni mən Firəonu Allahlığın danırsan deyə kafirsən. Onun zehində də bu ağlaşmız yox. Biz danışırıq normal ağlı. Başqa misal onun şəriətdə. E, insan üzərində üzr istəyirəm hamınıza və izlənlərə. Məsələn, mənim qanla var ki, insan bədənində olsa, bir diri həm xüsusi qadın qanlarından başqa, bir diri həm bu yerdə qan olsa, bunda hə paşlanır. Əgər insanın çölyəyində bədəndə öz nə də bu qanla təbii ki, o xanım qanıdır. Bu heyvan qan məsələn də varsa və qan azısa, Bir diş hərən az olduğu üçün o qan, yəni o paşaba ehtiyac yoxdur. Düzsünüz? Bir dir. həmrə dəyir, bir başbağın dırnağı boyunda. Hası baş barmaq. Birinci balacadır. Birinci böyüdür. Körpə var, əli yecək insan var. Onun dırnağı daha böyüdür. Diş yox. Normalda nəcürdi? Biz danışıq normal ağıldan. Daha belə baş aşağı nə ağıldan yox. Başqa misal Şəhətli qanun varşı. Kürs Kürsünün ölçmək üçün enin uzun dərini 3 qarış yarım. Bax bu mən qarışıbdı da. 20 sm malı çətirəmsə. 3D. Birin qarışı balcadı. Birinci daha böyükdür. Dir orta, orta qarışaq hesabla. Daha birinci 10 ölçüsündən gəlirsəsa 2 qarış, çünki o elə daha böyükdür. Bir uşaqdır. Onçu orta sensə on qarışın ötcəcək. Ortak, ortak bir məhrəc var. Orta normal insana qarışının özlədəcək o. Məsələn 90% insan barmağımısa ölçsəyin deyək, ölçüsü qarışının ölçüsü. Ötürlə oğran. Burada ağıl həmisinin. Məsələn biri deyir, birinin fikrində oğurluq etməkli yaxşı şeydir. O nağlıdır. Biz danışırıq ona. Normal insana onunla danışırıq biz. Bir də oxuyuram. İslam dininin aşə məsəbin nədir? Xüsusilə Şərifə görə Şərif hökmlərinin bir sıra rial, xeyirli vəziyanlı işlərlə bağlı olmasıdır. Yəni şəriətdə qanun vaşı onlar və olmaz. Xeyr və ziyandır. Yəni şəriət tərəfindən onların hər bir əmr əldə edilməsi zəruri olan bir məsləhətə görə Hər bir qadağa da, hər bir qadağa da çəkilməsi vacib olan bir ziyanə görədir. Bu iş niyə olmaz? Dizyan var deyə olmaz də. De. Bu iş niyə olmalıdır? Çünki xeyri var deyə olmalıdır. Dozu gəlmə, hamdı bəlli. Dil ağıl da həmçinin müəyyən şeyləri, müəyyən mida qəbul edə bilər. Ağıl özü də. Demə hətta bizə desinlər ki Ağ balı qoy, çaya qarnatsın, sonra çay içsə, qarnamasa çay içmə, ağraz xəstənsənsə. Bu bizə hədis ayılmalıdı. Ağıl özü mənim işin pis olmasını anlayır.